Əl-Hicr Hicr surəsi Mərhəmətli və Rəhimli Allahın adı ilə Alif Lam Ra Bunlar kitabın və açıq-aydın Quranın ayələridir. Kafirlər mütləq müsəlman olmalarını arzulayacaqlar. Koy onlar bir müddət yeyib içsinlər, əylənsinlər və xam xəyallar onların başlarını qapsın. Tezliklə biləcəklər. Məhv etdiyimiz hər bir diyarın məlum bir yazısı var idi. Hələk olacaqları vaxt əvvəlcədən müəyyən edilmişdi. Heç bir ümmət öz əcəlini nə qabaqlaya bilər. Nədə yubada bilər? Kafirlər dedilər. Ey özünə zikr nazil edilən kəs, doğrunda sən dəlisən. Əgər doğru danışanlardansansansa, nəyə görə dediyinə şahidlik edə bilən mələkləri bizə gətirmirsən? Biz mələkləri ancaq haqqı bərqərar etmək üçün endiririk. O zaman kafirlərə möhlət verilməz. Şübhəsiz ki, zikri biz nazil etdik. Əlbəttə, biz də onu qoruyacayıq. Biz səndən öncə də əvvəlki millətlərə elçilər göndərmişdik. Onlara elə bir elçi gəlməzdi ki, ona istehza etməsinlər. Beləcə biz küfrü günahkarların qəlbinə yeridirik. Onlar hələ də Qur'an'a inanmırlar. Hal bu ki əvvəlləkilərin başına gələnlər onlara bəllidir. Əgər onlara göydən bir qapı açsaydıq və onlar dayanmadan oraya qaçsaydılar, yenə də inanmayıb gözlərimiz dumanlanmış, daha doğrusu biz sehirlənmişik deyərdilər. Biz səmada bürclər yaratdıq və onu baxanlar üçün bəzədik. Onları qovulmuş hər bir şeytandan qoruduq. Ancaq şeytanlardan kim göy əhlinin danışıqlarına xalvetcə qulaq atsa, onu yandırıb yaxan alov təqib edər. Biz yeri döşədik, orada möhkəm dağlar yerləşdirdik və orada hər şeydən lazım olduğu qədər yetişdirdik. Orada həm sizin üçün, həm də sizin ruzi vermədikləriniz üçün dolanı şığıq vasitələri yaratdıq. Elə bir şey yoxdur ki, onun xəzinələri bizdə olmasın. Biz onu ancaq müəyyən ölçüdə endiririk. Biz küləkləri dölləndirici buludlarda su əmələ gətirən, bitkiləri tozlandıran bir vasitə kimi göndərdik. Göydən yağmur yağdırıb onu sizə içirdik. Belə olmasaydı Siz onu yığıb saxlaya bilməzdiniz. Şübhəsiz ki, biz həm dirildirik, həm də öldürürük və hər şeyə varis olan da bizik. Həqiqətən, sizdən əvvəl gəlib gedənləri də bilirik, sonra kimlərin gələcəyini də bilirik. Həqiqətən, Rəbbin onları bir yerə toplayacaq. Çünki o, müdrikdir, biləndir. Biz insanı başqa şəkildə düşmüş qara palçıqdan toxunduğunda səxsi kimi səs çıxaran quru gildən yaratdıq. Cinləri isə daha öncə qızmar alovdan yaratmışdıq. Bir zaman Rəbbim mələklərə dedi: Mən başqa şəkildə düşmüş qara palçıqdan, toxunduğunda səxsi kimi səs çıxaran quru gildən insan yaradacağam. Mən ona biçim verib öz ruhumdan üfürdüyüm zaman siz ona səcdə edin. Mələklərin hamısı ona səcdə etdilər. Yalnız İblisdən başqa. O, səcdə edənlər arasında olmaqdan imtina etdi. Allah dedi: "Ey İblis, nə üçün sən səcdə edənlər arasında değilsən?" İblis dedi: Sənin başqa şəkildə düşmüş qara palçıqdan toxumduqda saxsı kimi səslə çıxaran quru gildən yaratdığın insana səcdə etmək mənə yaraşmaz. Allah dedi: "Oradan çıx. Artıq sən qovulduğun. Haqq-qəhisab gününə qədər sənə lənət olacaqdır." İblis dedi: "Ey Rəbbim, onların dirildiləcəkləri günə qədər mənə mühllət ver." Allah dedi: Sən möhlət verilənlərdənsən. Ancaq məlum vaxtın gününə qədər. İblis dedi: Ey Rəbbim! Sən məni yoldan çıxartdığına görə mən də yer üzündə onlara pis işləri gözəl göstərib onların hamısını azdıracağam. Yalnız sənin seçilmiş ixtlaslı qullarından başqa Allah dedi: Bu mənə tərəf gətirir çıxaran düz yoldur. Şübhəsiz ki, qulların üzərində sənin heç bir hökmün yoxdur. Yalnız sənə uyan azğınlardan başqa. Həqiqətən cəhənnəm onların hamısına vəd olunmuş yerdir. Onun 7 qapısı vardır. Hər qapı üçün onlardan müəyyən bir dəstə təyin olunmuşdur. Sözsüz ki, müttəqilər cənnət bağlarında və çeşmələr başında olacaqlar. Onlara deyiləcək: "Oraya sağ-salamat və xatircəmliklə daxil olun. Biz onların köksündəki kin-küdurəti çıxarıb kənar etdik. Onlar taxtlar üzərində qarşı-qarşıya əyləşən qardaşlar olacaqlar." Onlara orada heç bir yorğunluq toxunmayacaq və onlar oradan çıxarılmayacaqlar. Qullarıma xəbər ver ki, mən bağışlayanam, rəhimliyim. Əzabım isə ağrılı, acılı əzaptır. Onlara İbrahimin qonaqları barəsində də xəbər ver. O zaman onlar İbrahimin yanına daxil olub Salam dedilər. İbrahim, biz sizdən ehtiyat edirik dedi. Mələklər, qorxma. Həqiqətən biz səni bilikli bir oğulla müjdəliyirik dedilər. İbrahim dedi. Qocalıq məni haqladığı bir vaxtda mənə müjdə verirsiniz? Məni nə ilə müjdəliyirsiz? Onlar dedilər. Biz sənə həqiqətlə müjdə veririk. Sən ümidini üzənlərdən olma. İbrahim dedi: Doğru yoldan azanlardan başqa Rəbbinin mərhəmətindən kim ümidini üzər? İbrahim dedi: Ey elçilər, vəzifəniz nədir? Onlar dedilər: Biz günahkar adamları məhv etməyə göndərilmişik. Yalnız Lutun ailəsindən başqa Biz onların hamısını xilas edəcəyik Lutun arvadından başqa. Biz onun geridə qalanlardan olmasına qərar verdik. Elçilər Lut əhlinin yanına gəldikdə o dedi: Siz yad adamlarsınız. Onlar dedilər: Xeyr, biz sənin yanına onların şübhə etdiyi əzab ilə gəlmüşük. Biz sənin yanına doğru xəbərlə gəlmüşük. Həqiqətən də biz doğru danışanlarıq. Gecənin bir vaxtı ailəni yola çıxart və özün də onların arxasınca get. Sizdən heç kəs çevrilib arxıya baxmasın. Sizə əmr olunan yerə yollanın. Biz ona vəhy etdik ki, süb çağı onların kökü kəsiləcək. Şəhər əhalisi bir-birini muşduluqlayaraq onun yanına gəldilər. Lut dedi: Bunlar mənim qonaqlarımdır. Məni biabır etməyin. Allahdan qorxun və məni hörmətdən salmayın. Onlar dedilər. Məğer biz sənə bura gələn adamları qonaq saxlamağı qadağan etməmişik? - bu dedi. Bunlar mənim qızlarımdır. Əgər istəyirsinizsə onlarla evlənin. Ey Məhəmməd! Sənin canına and olsun ki, Onlar sərh qoşluqları içində veil veil gəzdirdilər. Günəş doğanda qorxunç səs onları yaxaladı. Oranın altını üstünə çevirdik və onların üzərinə odda bişmiş gil daşlar yağdırdıq. Şübhəsiz ki, bunda başa düşənlər üçün dəlillər vardır. Həqiqətən onlar Məkkədən Şəmə gedən yolun üstündə yaşayırdılar. Şübhəsiz ki, bunda möminlər üçün dəlillər vardır. Əyka əhlidə zalim idi. Onlardan da intiqam aldıq. Hər iki kənd aydın görünən yol üzərində yerləşirdi. Hicrəhli də elçiləri yalançı saydı. Biz onlara ayələrimizi göndərdik. Lakin onlar bu ayələrdən üz döndərdilər. Onlar təhlükəsizlikdə qalmaq üçün dağlarda evlər yonurdular. Onları süp çağı qorxunç səs yaxaladı. Qazandıqları dünya malı isə onlara heç bir fayda vermədi. Biz göyləri, yeri və onların arasında olanları yalnız haqq qolaraq yaratdıq. O saat mütləq gələcəyidir. Odur ki, səm onları gözəl tərzdə bağışladı. Həqiqətən Rəbbin yaradandır, biləndir. Biz sənə təkrarlanan 7 ayəni və əzəmətli Qur'anı verdik. Onların bəzi təbəqələrinə verdiyimiz fani dünya malına gözünü dikmə. Onlara görə kədərlənmə. Möminlərlə yumşaq davran. Və dey: Şübhəsiz ki, mən açıq-aşkar bir xəbərdar edənəm. Biz Qur'anı bölənlərə də beləcə əzab endirmişdik. Onlar Qur'anı hissələrə böldülər. Bir qisminə inanıb, digər qismini inkar etdilər. Rəbbinə and olsun ki, biz onların hamısından soruşacağıq törätdikləri əməllər barəsində Sənə buyrulanı açıq-aşkar bəyan et və müşriklərdən üç çevir. Sözsüz ki, istehza edənlərə qarşı biz sənə yetərik. O kəslər ki, Allah'a başqa məbudu şərik qoşurlar, onlar tezliklə biləcəklər. Biz onların dediklərindən sənin qəlbinin daraldığını bilirik. Sən həm sənə ilə Rəbbini təriflə və səcdə edənlərdən ol. Sənə ölüm gələnədək Rəbbinə ibadət et.